Paytaxtda Uber və Bolt şirkətlərinin bəzi sürücüləri xanım sərnişinlərə qeyri-etik formada davranıblar və əxlaqsız təkliflər ediblər. Polis hərəkətə keçib, həmin şəxslər saxlanılıblar. Araşdırmalar zamanı bu sürücülərdən bir neçəsinin taksi fəaliyyəti ilə məşğul olan zaman narkotik vasitələrdən istifadə etdikləri də müəyyən edilib. 10 sürücü barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə inzibati tənbih tədbirləri görülüb. Saxlanılan şəxslər sərnişinlər tərəfindən edilən şikayətlər əsasında təyin edilib. Bu ilk halda deyil. Son günlər əksər xanım sərnişinlər də bu cür neqativ hallara rast gəldiyini deyir. Olub da, yəni qadınlara intim münasibət təklif edən, özlərini tamamilə başqa cür aparan, nəmin, hər cür olur. Özümə qarşı yəni elə bir şeylə olmuyor, rast gəlməmişəm, amma ətrafda yəni eşitmişəm ki, elə bir şeylər olub. Mənə qarşı olmayıb, düzünü demək lazımdır. Ancaq məsələn, dostdan, tanışdan eşitmişəm ki, hə, olur. Ekspert isə hesab edir ki, taksi fəaliyyətinin təkmilləşdirilməsinə çox ciddi ehtiyac var. Sürücülərin intizam qaydalarına əməl etmək üçün kameraların və digər nəzarət mexanizmlərinin tətbiqi gələcəkdə bu kimi problemlərin həllinə kömək ola bilər. Taksi sürücüləri seçilərkən onlar müəyyən yoxlamalardan keçməlidirlər. Psixoloji və tibbi müayinələrdən keçməlidirlər. Bu kimi şərtlər bizim qanunvericilikdə və Nazirlər Kabinetinin qərarlarında öz əksini tapır. Sadəcə buna nəzarət etmək lazımdır. Elmətli Muradlı deyir ki, ümid gələcəkdə taksi fəaliyyətinin təkmilləşdirilməsi ilə bağlı qərardır. Qərar qüvvəyə minərsə bu məsələlər də öz həllini tapacaq. Xanlar Mehdiyev, Günəş Rzayeva, Rafael Əliyev, Space Xəbər.